Milli qəhrəman Naiq Yusifovun anadan olmasının 49-cu il dönümü doğulduğu Tovuz rayonunun Ağdam kəndində qeyd olunub. Kənd qəbristanlığında milli qəhrəmanın məzarı ziyaret edilib. Bildirilib ki, Naiq Yusifov 1992-ci ildə martın 25-də Tovuz rayonunun Koxanəbi kəndi uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Ölümündən 4 ay sonra 1992-ci il iyul ayının 7-sində milli qəhrəman adına layiq görülüb. 1994-cü ildə Nazirlər Kabinetinin qərarına əsasən Naiq Yusifovun adı əbədiləşdirilərək oxuduğu Ağdam kənd orta məktəbinə verilib. Həmçinin Tovuzda bir küçə də Naiq Yusifovun adını daşıyır. Daha sonra iştirakçılar milli qəhrəmanın ailəsinə baş çəkiblər. Qeyd edək ki, 22 yaşlı Naiq Yusifov şəhid olan zaman ailəsi onun toyuna hazırlaşırmış.